YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 5-də gün ərzində ara bir yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz-Kama verilən məlumata görə mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-16 dərəcə isti, gündüz 17-19 dərəcə isti olacaq. Bakıda gecə 14-16 dərəcə isti, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 768 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv və küləy olacaq. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 10-14 dərəcə isti, gündüz 14-17 dərəcə isti, dağlarda gecə 0-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti olacaq.